Milli Məclisə deputatlığa namizəd Aytən Mustafayeva seçiciləri ilə görüşlərini davam etdirir. 16 saylı yasamal 2-ci seçki dairəsindən Milli Məclisə seçkilərdə deputatlığa namizəd Aytən Mustafayeva Yasamal rayonu Şəffaət Mehdiyev 136 ünvanında seçiciləri ilə görüşüb. Görüşdə Aytən Mustafayeva seçiciləri ilə fikir mübadiləsi aparıb onların problemlərini dinləyib. Deputatlığa namizədin vəkili Aidə Bəndəliyeva namizədin ictimai siyasi fəaliyyəti haqqında seçicilərə məlumat verib. Qeyd edib ki, Aytən Mustafayevanın Azərbaycanda ziyalı xanım, elm xadimi, alim kimi nüfuzu nəinki Respublikamızda, eləcə də ölkəmizdən kənarda beynəlxalq arenalarda tanınıb. O, deputatlığa namizəd Aytən Mustafayevaya uğurlar arzulayaraq, seçkilərdə sakinləri fəal olaraq seçkiyə gəlmələrini və gələcəkləri üçün doğru seçim etmələrini söyləyib. Vəkil Əfsər Sadıqov isə diqqətə çatdırıb ki, namizədin fəaliyyətinə diqqət yetirildiyi zaman aydın olur ki, Mustafayeva uğurlu bir fəaliyyət həyata keçirib. Qeyd edilib ki, bu mənada namizədə vəkili etmək heç də bizə utanmadan yenidən bu istiqamətdə fəaliyyət göstərmək imkan verir. Deputatlığa namizəd Aytən Mustafayeva çıxış edərək öz platforması haqqında seçicilərə ətraflı məlumat verib. İlk olaraq namizəd Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsi haqqında məsələyə toxunaraq deyib ki, artıq bu məsələyə ikili standartlardan deyil, 10-qatlı standartlardan yanaşılır. Diqqətə çatdırılıb ki, hər bir güclü dövlət öz istədiyini həyata keçirə bilər. Dağlıq Qarabağ problemi isə düz 20 ildir ki, öz həllini gözləyir. Hətta BMT-nin qərarları da yerinə yetirilmir. Amma lazım olanda bir gecənin içində Liviya uçaq bombalanır və başqa deməli ölkələrdə hadisələr baş verir. Təəssüflər olsun ki, bu bizim ağrılı tərəfimizdir və bu istiqamətdə aparılan böyük siyasətdə biz necə iştirak edə bilərik? Ancaq həqiqətləri xaricdə, xarici ictimaiyyətə, xarici alimlərə çatdırmaqla və ikincisi, yeni bir təzyiq yolları tapıb onları həyata keçirməklə. O, yenidən millət vəkili seçiləcəyi təqdirdə ona göstərilən etimadı layiqincə doğrultmağa çalışacağını bildirib. Seçkilər də çıxış edərək noyabrın 1-də keçiriləcək parlament seçkilərində Mustafayeva Aytən İnqilab qızına səs verəcəklərini bildiriblər. Cabir Məmmədov, Ceyhun Rasimoğlu, Cəlil Rəcəbli, Səs TV.